aciz olan düşmən əskəri öz texnikalarını ataraq geri qaçdılar. Sürünə sürünə gəl. Şahin olduğu yeri vurdular. Niye vurmur bu sancar buranı? Bir bal səbr elə cinan. Qorxma, ondan ölməsən sən. Bədər ciddi bir şey var onda. Ama ben başın qaldı görürüm. Şiş adamsan, sən qəhrəmansan. Şəhidlər ölməz, vətən bölünməz. Erməni ordusu doğuşan şirin ağzından qaçan kimi qaçır. Azərbaycan torpağı, Azərbaycan əskəri hər zaman qoruyub və hər zaman qoruyacaq.